Demeli mevzumuz oldu yoldaşlar. Tezyik. Gelin göre bu tezyik ne diyen bir şey. Tezyik havanın yer sathine ve oradaki cisimlere ettiği tesire atmosfer tezyiki değildir. Atmosfer tezyiki 7 yere bölünür. Bu 7 tanesi özü de 2 yere bölünür. 4 tane yüksek tezyik sahesi, 3 tane alçak tezyik sahesi. Yadınızda kalsın, bak belə. Normal atmosfer tezyiki 0 metr hündürlükdə, 0 Celsius temperaturda 1 kub metr havanın yer səthinə etdiyi təsir 760 mm civə sütunudur. Belə qeydə alınmışdır Baltik dənizində 45-ci paraleldə təqribən. Həmin bu zaman 1 kub metr havanın çəkisi də 1033 gram təşkil edir. Torricelli ölçüb, barometr və ya barometr aneroid adlanan cihazla ölçülür. İzobar eyni təzyiqə malik nöqtələri birləşdirən səlis əyri xətlərdir. Bunu bildikdən sonra gəlin çözək bu təzyiqi. Asta asta. Deməli yoldaşlar, bu tən ortadan keçən xət ekvatoruydu. Daha sonra 30'lar var, sonra 60'lar var. Cənuba doğru da yenə həmçinin 30, 60. İndi baxaq. Bu sıfırıncı enlik, yəni ekvator qeyd eləyək. 30 dərəcəlik paralel tropik qeyd eləyək. 60 dərəcə paralel mülayim. 90 dərəcə isə qütblər olsun. Cənuba doğru da yenə həmçinin. Bu qayda da dəyişsin. Yaxşı mı? Sıfır ekvatordur. Ekvatordan başlayaq. Bilirik ki, günəş il boyu ekvator və onun ətrafında zenitdədir. Və ekvatorial ərazilər olduqca güclü qızmaya məruz qalır. Güclü qızmaya məruz qalan hava genişlənərək alçaq təzyiq sahəsi yaradır və hava başlayır tədricən yuxarıya doğru qalxmağa. Deməli nə deyəcəyik? Deyəcəyik ki, ekvatorda alçaq təzyiq sahəsi olacaq və bu ekvatordan qalxan hava, bax diqqətlə qulaq asın, yuxarıya doğru isti havadır, qalxır yuxarıya doğru. Yəni elə bir şey kafamızın üstündən hava qalxır yuxarı 4 kilometr, 5 kilometr və başlayır yuxarıya doğru qalxdıqca temperatur azalır deyə bu havada başlayacaq neynəməyə? Soymağa. Bax diqqət ver, hava başlayacaq yuxarıya doğru neynəməyə? Soymağa. Və bu hava yuxarıya doğru qalxanda nə baş verir? Hündürlüyündən gedir axı, hə? Və bu yuxarıya doğru qalxanda yer də öz oxu ətrafında eyni anda dönməyə başlayır axı, hə? Dönür axı. Deməli, bu zaman yaranmış Koriolis qüvvəsi ekvatordan yuxarıya doğru qalxan havanı şimal yarım kürəsində sağa doğru, cənub yarım kürəsində isə sola doğru neynəyəcək? Meyilləndirəcək və tropiklərə doğru aparacaq. Bu hava hündür isti hava idi də ekvatordan qalxanda. Hündürlükdə başladı soyudu. İndi bu tropiklərə tərəf gedəndə troposferlə gedir, da yuxarı ilə gedir. Laf da neynir? Soyuyor. Soyuyan hava sıxılır. Sıxılan hava ağırlaşır və özünü saxlaya bilmir. Gəlir tropikdə neynir? Yenir yerə. Və yerə enəndə, enir yerə, yerə enəndə nə olur? Yüksək təzyiq sahəsi yaranmış olur. Deməli, öyrəndin ki, tropiklərdə necə təzyiq sahəsidir? Yüksək təzyiq sahəsidir. Mülayimlərdə yenidən alçaq təzyiq sahəsi formalaşır. Qütblərdə yenidən yüksək təzyiq sahəsi neynəyəcək? Formalaşacaq, yadında saxla. Və beləliklə, 4 dənə təzyiq sahəsi yüksək, 3 dənə təzyiq sahəsi alçaq olmaqla müvafiq olaraq ekvator mülayim alçaq təzyiq, tropiklər və qütblər isə necə təzyiq olacaq? Yüksək təzyiq sahəsi olacaq, yadında saxla cinən, bax bu dediyim sözləri. Deməli yoldaşlar, yüksək təzyiqdə nə olacaq? Enən hava olacaq, açıq səmi olacaq, düz radiasiya olacaq, rütubətlənmə misal kiçikdir, biri olacaq, arid iqlim olacaq, kserofik bitkilər olacaq, fiziki aşınma olacaq, amplituda yüksək olacaq. Alçaq təzyiqdə nə olacaq? Alçaqdır da təzyiq. Yəni burada neynəyəcək? Hava başlayacaq yuxarıya doğru qalxmağa. Yəni qalxan hava olacaq. Anladın? Hava yuxarıya qalxdıqca soyuyacaq, bulut yaranacaq, kondensasiya olacaq, bulut yaranacaq,
səpələnən radiasiya olacaq. Rütubətlə məmsalı böyükdür bir olacaq, yağıntı olacaq, bataqlıq olacaq, kimyəvi aşınma olacaq, hidrofit bitkilər olacaq, humid iqlim olacaq, amplituda bulud olan yerdə kiçik olacaq. Yaxşı mı? 7 dənə təzyiq sahəsindən başqa, yadında saxla ki, təzyiqin yaranma səbəbi mənşəyinə görə iki yerə bölünür. Termik təzyiq sahəsi var, bir də dinamik təzyiq sahəsi var. Termik təzyiq sahələri ekvatorial və qütbdür. Dinamik təzyiq sahələri tropik və mülayimdir. Termik təzyiq sahəsi temperatur səbəbdən yaranacaq. Temperatur səbəbdən yaranacaq. Ekvator çox qızdı deyə alçaq təzyiq oldu. Qütb çox soyudu deyə yüksək təzyiq oldu. Yaxşı mı? Deməli, ikisində nə yarattı? Temperatur yarattı. Ekvator çox istiləşdi. İstiləşdiyinə görə nə yarandı orada? Alçaq təzyiq. Görsən, temperaturdur səbəb. Qütb çox soyudu. Soyuduğuna görə sıxıldı nə yarandı orada? Yüksək təzyiq yarandı. Yəni, gördün, səbəb nədir? Temperaturdur ikisində yaranan. Bəs tropiklərlə mülayimlərdə səbəbi nədir? Yerin hərəkətidir. Ona görə tropiklərlə mülayimə deyəcəyik ki, dinamik səbəb hərəkətdən yarandı. Həmişə yadında qalsın deyə nədir? Belə flonkəsin uşağı olduqca dinamik, yəni hərəkətlidir da, hiperaktivdir də. Düzdür? Bax, dinamik təzyiq yarandı yerin hərəkətindən. Bu yerdə yoldaşlar, külək söhbətindən danışaq biraz. Külək nədir? Yüksək təzyiqdən alçaq təzyiqə havanın yerləşməsinə külək. İndi küləklər barəsində danışacağam. Amma söhbətimizin bu şirin yerində küləklərin istiqamətini sizə göstərmək üçün bu şəkli çəkmişəm də. Daimi küləklərin istiqamətini göstərəcəm sizə. Ondan sonra da geniş danışarıq. Baxın uşaqlar. Daimi küləklər bilirsiniz ki, yerin günəş ətrafında hərəkətindən yaranan, il boyu istiqamətini dəyişməyən küləklərdir. Daimi küləklər, passatlar, qərb və qütb küləkləridir. İndi bax, daimi küləklərin istiqamətini yadında saxlamaq üçün sənə bir taktik uygulayacağım və bu taktikdən istifadə elə hər zaman. Görürsünüz ekranda göy rəngdə, mavi rəngdə kiçik işarəsi çəkmişəm. Düzdür. Kiçik işarəsini qütbdən başlayıram, oturacağını qoyuram ekvatora, bir də birləşdirirəm qütbə. Bax, fikir verdin, gördün kiçik işarəsini. Deməli, qütb nədir? Yüksək təzyiq. Görsən 90-a yazmışam y, yüksək təzyiq. 60-a yazmışam alçaq, mülayimə. Külək qütbdən əsəcək mülayimə. Bu külək nədir? Qütb küləyidir. İstiqamətin görünətləri qoyacağım bunun. Bax hələ istiqamətinə. Gördün? Qütbdən mülayimə. Bu qütb küləyinə şimal yarım kürəsində deyəcək şimal şərq küləyi. İndi bax, tropika bax, yüksək təzyiqdir mi? Tropikin ətrafında mülayim, alçaq təzyiqdir mi? Eləmi? Deməli, külək tropikdən hara gedəcək? Mülayimə gedəcək. Bir də tropikdən hara gedəcək? Ekvatora doğru gedəcək, ekvatora doğru gedəcək, yadında saxla. Şey yadıma düşdü, qoy onu da yazım bura ki, izah eləməyə. Antisiklondan siklonu. Bax, onu heç demədik. Onu da qeyd elədim. Hə, bura. Nəsə, indi tropikdən mülayimə doğru gedəcək, oxu görünətər qoydum. Fikir verdiyin, yüksəkdən alçaqdır. Bu küləyin adı nədir? Qərb küləyi. İndi tropikdən bir də ekvatora doğru gələcək. Daha düzdür. Bunun adı nədir? Passat küləyi. İndi cənubda da yenə həmçinin. Ekvatora doğru, mülayimə doğru, bir də qütbdən mülayimə doğru. Amma qütb küləyi cənub yarım kürəsində cənub şərq adlanacaq. Yenə passat öz qaydasında problemsiz elə passat. Tropikdən mülayimə gələn küləklər isə qərb küləkləri olacaq. Bu oldu bizim daimi küləklərin istiqaməti. Yəni bunun əsli istiqaməti yadından çıxırdısa, bu variantla yadında saxla və çalış heç bir zaman yadından. Yəni bu variantı dərk eləsən, kafanda bitirsən bu şəkli. Söktu, adı getdi. Ömrün axırına qədər bu küləyin istiqaməti sən yadından nə eləməyəcək? Çıxmayacaq. Gecənin saat 3-də də durğusal passat hara gedir. Deyirsən ki, tropiklərdən ekvatora doğru gəlir. İstiqamət həmən gözünün qabağına gələcək. Gəl hələ burada, məsələn, belə bir taktik də uygulayaq. Bax, koordinat oxun, qurram. Şimal, cənub, şərq, qərb. Deməli, bax, fikir ver, passat hara gəldi. Cənub, qərbə doğru. Cənub yarım kürəsində hara getdi? Şimal qərbə doğru. Və burada nə öyrəndim? Passatlar qərbə meyl edir sözünü öyrəndim. Bax,
Daimi küləklər yaranır yerin günəş ətrafında hərəkətindən. Daimi küləklər istiqaməti isə yaranır yerin öz oxu ətrafında hərəkətindən yaranır. Yadında saxla yine. Aydın oldu. Yadda saxlayın bunları belə. Bu belə. Deməli, burada yoldaşlar kim səsini açıb deyə bilir. Bak, bu daimi küləklərin istiqaməti ilə bağlı anlamadınız, başa düşmədiyiniz nəysə varsa deyin. Bir de kaydım üstüne. Yoksa bu şekli silim geçsin de. Çekmek biraz merak edilir adamım. Müəllim, yəqin ki bu videonu atarsınız da Telegram'da biz yani İnşallah. ha, İnşallah. onda İnşallah. da ihtiyaç yoxdur da bir de qayıtmağa. Ha, yok, yani demek neyse demek istiyorsunuzsa deyin deyin. Problem yok. Yox, yox. Okey. Çok Tamam. keşif sayılır. Çok Tamam. güzel, sağ Tamam. olun. Allah korusun. Okey. Bu ciddi işine. İndi keçsə dalaq küləklərə, küləkləri bir də deyirəm. Deməli, külək nə idi? Yüksək tərsdən alçaq tərsdə havanın şaqlı və ya üfüq istiqamətində yer dəyişməsinə deyirdilər. Küləyin elementləri nələrdir? Küləyin olur istiqaməti, küləyin istiqamətini ölçən cihaz frigerdir. Küləyin olur sürəti, küləyin sürətini ölçən cihaz anemometrdir. Müasir anemometrlər həm sürəti ölçə bilir, həm küləyin istiqamətini ölçə bilir. Bir də küləyin gücü var. Küləyin gücü isə Bafford şkalasına əsasən təyin edilir. Bak, bu sözleri yadında saxla. Bu da 12 baldır da təbii ki de Bafford şkalası. Bunu da bilirsiniz. Deməli yoldaşlar, küləklər müddətinə görə dedim bölünür 3 yerə. 1. Sutkalıq küləklər. Sutkalıq küləklər brizlərdir. Sutkalıq küləklər dağ, dərə küləkləridir. Yadında qalsın. 2. Mövsümü küləklər. Mövsümü küləklər, ərəb sözü olub musson, elə zaten mövsüm deməkdir. Yaxşı mı? 3. Daimi küləklər, az öncə dedik, daimi küləklər passatlardır, qərb küləkləridir, bir de qütb küləkləridir. Qütb küləyinə şimal yarım kürəsində şimal şərq, cənub yarım kürəsində isə cənub şərq deyə adlandırdıq. Bunu da bilin. Deməli yoldaşlar, bak birizlə mussonun oxşar xüsusiyyətini deyirəm. Birizlə mussonda sudan quruya, qurudan suya doğru əsir. Biriz də mussonda istiqamətini 2 dəfə dəyişir. Amma fərqli xüsusiyyətinə gələndə briz yerin öz ox ətrafında hərəkətindən yarandı. Briz sutkada istiqamətini 2 dəfə dəyişdi. Brizin başı üçün deyil ki, iqlim yaratsın. Amma musson o kapasitəyə malikdir. İqlim tipi yarım vilayəti yarada bilir. Subtropikdə, mussonda bu hərəkətləri eləyə bilir. Hətta Cənubi Asiyada tropiki qırıb yerinə subekvatorial iqlimdə musson küləklərini eləmişdi, yaratmışdı. Bunu gələcək dərsimizdə sağlıq olsun. İqlimlər keçəndə vurğulayacağıq dönə-dönə. Yaxşı. Deməli, musson yerin günəş ətrafında hərəkətindən yarandı birizdən fərqli olaraq. Musson ildə istiqamətini 2 dəfə dəyişdi birizdən fərqli olaraq. Musson iqlim yaradacaq kapasitəyə malikdir. Bunu da yadda saxladıq. Deməli fikir versək. Düşün ki, bax bura dənizdir. Burada su hövzə, quru hövzəsidir. Qurudur. Yaxşı mı? İki dənəsini də çəkək bu. Quru olsun, quru. Dayanırım mı? Elə mi? Bir dənə də dəniz çəkək aşağıdan. Bunu düşünün. Böyle bir dənizi böyle de yazıram. O. Aha, neyse. Deməli, bax yoldaşlar. Gündüz yəqin dənizə getmişsiniz. Gecə də yəqin dənizə getmişsiniz. Getməyənlər də ola bilər. Təbiidir. Gündüz dənizə gedəndə görürsən ki, qum nədir? İsti. Adam ayaq basıb yeriyə bilmir. Nə şəpitsiz eləmi? Qum isti olduğuna görə qumda yaranır alçaq təzyiq sahəsi. İstidir. Su soyuqdur. Su soyuq olduğuna görə suda yaranır yüksək təzyiq sahəsi. Və gündüz brizləri dənizdən quruya doğru nəyəcək? İstiqamət alacaqdır. Gecə dənizə getdin, qum olub, qum buz olduğuna görə qumda necə təzyiqdir? Yüksək təzyiq. Getdin girdin suya gördün vay dedem vay su istidi. Su isti olduğuna göre orada necə təzyiqdir? Alçaq təzyiq. Ve küləklər qayıdır qurudan denize doğru. Gece fikir versen deniz sakit, ləpəsi az, dalgasız, həzin səslə
Elə mi? Niyə? Qurudan əsir dənizə doğru. İndi mən burada haşiyə çıxaraq desəm ki, bu gündüzün əvəzinə yay yazsam, gecənin əvəzinə qış yazsam, dənizin əvəzinə okyan yazsam, qurunun əvəzinə, qumun əvəzinə materik yazsam, o zaman olacaq bütün bu qayda nə üçün? Muson üçün. Muson. Və musonlar yağıntısını yayda verir. Niyə? Yayda görsünüz, oxa fikir verin, yayda okyandan gedir materikə doğru və yağıntılarını da dinləyəcək, yayda verəcək, yadda saxlayın. Bu oldu bizim küləklərimiz. Deməli yoldaşlar, bir də nə var? Müəyyən ərazi üçün xarakterik olan küləklər var. Müəyyən ərazi üçün xarakterik olan küləkləri tapmaq üçün biz külək gülü deyən məfhumdan istifadə edəcəyik. Onu da bilin. Külək gülü nədir? Nə olan bir şeydir? Onu da çözməyə çalışacağıq hep beraber. Nəysə. Belə bir şey. Deyək ki, hər hansı aydır, tutaq ki, 30 gündən ibarət bir dənə aydır. Və cəhətləri bu qaydada çəkiblər. Baxırsan, ayın biri əsib şimal küləyi. İkisi əsib şimal küləyi, üçü əsib şimal küləyi. Biraz o birisi küləkdən, biraz bu birisi küləkdən. Hərəsindən biraz nə eləmişdi, əsmişdi. Deyək ki, və nə elədim? Başladım bu oxları, küləklərin əsdiyi günə görə. Başladım bu oxu belə birləşdirməyə. Birləşdirəndə düz əcaib gül oldu da, amma idarə etmək olar. Deməli, nə eləyəsən? Baxarsan, sayarsan ki, görürüm nə qədər külək əsir. Bu xətlərin hərəsi bir dənə külək demək. Bir gün, iki gün, üç gün, dörd gün, beş gün, altı gün, yedi, səkiz, doqquz, on gün, on bir, on iki, on üç gün, on dörd, on beş gün, on altı, on yedi, on səkiz, on doqquz, yirmi, yirmi bir, yirmi iki, yirmi üç, yirmi dörd, yirmi beş gün. Saydım ki, 25 gün külək əsir. Yaxşı mı? Bu 30 gündən çıxıram, əmin o 25 gün küləyə, tapıram ki, 5 gün külək nə eləməyib? Əsməyib və gəlirəm bu ortada qalan yerə, yazıram 5. Bu 5 nəyə göstərir? Küləksiz günü göstərir. Yəni, şəlakət olduğunu göstərir. Fəlakətin tərsidir. Yəni, 5 gün külək əsməyib. Bəs, ay müəllim, burada hakim külək hansıdır? Ay müəllim nə deyir? Ay bala, bax gör, ləçək, gül ən çox hansı tərəfə açıb? Görəsən, şimal tərəfə. Deməli, bu ərazi üçün hakim külək nə küləkdir? Şimal küləkdir, yadında saxlayın. Aydın oldu mu dediğim için? Ümit varam ki aydın olmuştur. Bir de yoldaşlar, yerli küləklər var. Yerli küləklər hansılardır? Bunlar da yadda saxlayaq. Bak, tropik siklonlar var Şimali Amerika'da. Ha? Bunlar tornado adlanır Şimali Amerika'da. Tornado adlanır. Cənub Şərqi Asiyada tayfun adlanır. Meksika körfəz sahillərində qasırğa adlanır. Qasırğa deyirlər. Həm orada qəribə-qəribə qadın adları, Katarina matərində nəsə belə şeylər var. Qasırğa adları zadı var orada. Tornado adları zadı var. Ha, Avstraliyada villi-villi küləkləri var. Filippində Baguio adlanır. Baguio adlanır. Sonra Baykal ətrafında Sarma adlanır. Ola bilər, nəyəsə səhv deyərəm. Bax, oralara diqqət edin. Sonra, deməli, Qara dənizdən Qafqaza qədər Bora küləkləri var. Ərəbistanda Həbib Xəmsin küləkləri var. Afrikanın şimalında Xəmsin Səmum küləkləri var. İtaliyada Sirocco küləkləri var. Fransada Mistral. Məncə kitabda elə bunlar idi. Başqası ağlıma gəlmir. O üçün bunlar nədir? Yerli küləklərdir. Yəni, bir əraziyə xarakterik olan külək adlarıdır. Yadınızda saxlayın. Təzik söhbəti ilə külək söhbətini mənə elə gəlir ki, hamısını demiş kimi olduq. Demiş kimi olduq. Nəsə qalarsa yenə də təbii ki, kitab oxuyacaqsınız. Deməli, yoldaşlar, növbəti mövzu antisiklon və siklon mövzusu olsun. Gəlin görək, bu antisiklon nədir, siklon nədir? Bunları da çözək. Dairələrini çəkək. Hazırlayıq, yerin gördüm, sonra.
Değerli yoldaşlar, antisiklon merkezinde yüksek təzyiq, kənarlarında alçaq təzyiq olan hava axınıdır. Hava kütləsidir. Bu, buraya yazam 760 yaz görək. Bu, niye belə yazır? Bax, yazıram 760. Kənarına da yazıram 700 tutaq. Antisiklon mərkəzdə yüksək, kənarda alçaq təzyiq olan hava axınıdır. Antisiklon şimal yarım kürəsində saat əqrəbi istiqamətində mərkəzdən kənara doğru hərəkət edəcək. Cənub yarım kürəsində mərkəzində yüksək təzyiq, yenə kənarında alçaq təzyiqdir. Amma bu dəfə mərkəzdən kənara, amma bu dəfə saat əqrəbinin əksinə doğru neyəcək? Hərəkət edəcək. Antisiklonun mərkəzi yüksək təzyiq sahəsidir. Bunu dediyim, otomatik olaraq özüm bizim deyilməsən, canavar kimi. Deməsən, məlum, antisiklonun mərkəzi yüksək təzyiqdirsə, mərkəz sakitdir, şəlakətdir, yüksək təzyiqdir, enən havadır, açıq səmadır, düz radiasiyadır, rütubətlənmə əmsalı kiçikdir, bir, arid iqlimdir, quraq ərazidir, kserofit bitkilərdir, amplitudası böyükdür və s. və əlaxırda. Yəni, bax, belə-belə şeyləri tutuşdurub saymağı bacarmaqsan da qanun olunur. Siklona gələndə siklonun mərkəzində alçaq təzyiqdir. Bax yazdım 700, kənarlarında yüksək təzyiqdir. Ümumiyyətlə siklon pis havadır. Niyə pis havadır? Çünki bu mərkəz alçaqdır, kənarı yüksək. Mərkəz alçaqdırsa, kənar yüksəkdirsə, hava kütlələri nə edəcək? Kənardan mərkəzə gələcək. Hə, şimal yarım kürəsində saat əqrəbinin əksinə, belə olmalı idi. Şimal yarım kürəsində saat əqrəbinin əksinə doğru nə edəcək? Hərəkət edəcək. Cənub yarım kürəsində yenə bu mərkəzə 700 yazar, kənara 730 yazar. Amma bu dəfə saat əqrəbi istiqamətində hərəkətə başlayacaqdır. Və siklonun mərkəzi alçaq təzyiq olduğundan qalxan hava bulud, səpənlər, radiasiya, humid iqlim, kimyəvi aşınma, amplitudanın kiçik olduğunu vurğulayacaqsan. Siklonlar pis havadır. Deyəsən, nöqtə qoyasən. Yadında saxla, iki antisiklonun ortası siklon, iki siklonun ortası isə antisiklondur. Məsələn, bayaqlarım, o daimi, bunu deyəndə yadınızda qalsın, o daimi küləkləri ucaq konspektini tutmuş olasınız, dəftərinizdə olacaq. O daimi küləklərdə yazmışdım, ekvator alçaq təzyiq, kənarlardakı tropiklər yüksək təzyiq. Var tropiklər yüksək təzyiq, deyəndən antisiklon, ortada qalan ekvator görsən alçaq təzyiqdir, nə olur siklon? İki antisiklonun ortası siklon olur. Bax indi, ekvator alçaq təzyiqdir, mülayim də alçaq təzyiqdir. Onun ortası nədir? Tropikdir. Tropik nədir? Yüksək. Deməli, iki siklon da ortası antisiklon olacaq da. Burada yəni, əslində qeyri-adi bir şey yoxdur. Belə deyiləndə yanıtması kimi gəlir? Sizi çarıxdıra bilər. Qətiyyət çarıxmırsınız bu konuda. Təzyiq getdi, külək getdi, siklon, antisiklon getdi. Bulud. Buludlar, yoldaşlar, bu kitablara, sinif kitablarına baxmışam. Orada sxemləri var. Çalışın o sxemlərə baxın. Oralar biraz karım karışıqdır da. Yəni, nətlik yoxdur. Yəni, hava kütlələri orada qarışıb bir-birinə da. Baxırsan ki, ikisində də, üçündə də eyni proses cərəyan edir. Yəni, o şəkli yaxşı-yaxşı baxın. Nəyə görə yaxşı-yaxşı baxın? Şəkli götürüb atıb sual yazır illərdə. Siz bir dənə elə bir ki, foto kimi yadda saxlayın. Birinci, hansı buludundur, hansı təzyiqindir, nəyindir? Bir dənə bax, o şəkli yadda saxlamaq lazımdır sinif kitabını. İndi sağlı olsun, imtihan qabağı. Məlum, neçəndi sinif? Bilmirəm, yalancı olaraq. Onu biləm ki, sinif kitablarını oxuyanda... 6-8-8 kitabında var o. Yəni, sağlı olsun, mövzuları bitirəndən sonra zaten bircə-bircə sizlə bir yerdə sinif kitabını vərəkləyəcəyik daha, üzündən oxuyacaq, verəyəcəyik və nə bilim, kitab-kitab hamısını bir-bir sağlı olsun keçəcəyik. Ona görə deyirəm ki, yəni o kitaba siz baxın, amma yenə də təşkilatda zaten o kitabların hamısına bircə-bircə göz gəzdirəcəyik. Neyse, buluddan danışaq. Bulud bölünür üç yerə. Bax, biri lələkvari buluddur, fikir versən, lələkvari buluddur. Biri də layla buluddur, fikir versən. İkisi görsən, lı ilə başlayır da. Deməli, lılar yan-bayan gələnməz də bunlar. İkinci də bu lıların ortasında olan topa buluddur. Yaxşı, deməli, lələkvari bulud ən yuxarıda, ortada topa bulud, sonra layla bulud. Lələkvari buludlar 6 kilometrdən ta 12 kilometrə qədər hündürlükdə formalaşa bilir. Topa buludlar 4 kilometr hündürlükdə formalaşır. Layla buludlar isə 2 kilometr hündürlükdə formalaşır. Deməli, yoldaşlar, bu dediyim sözdə qulağa sığa olan sözlərdir da. Lələkvari buludla topa bulud var ha. Lələkvari buludla topa bulud yadında qalsın. Soyuq
cəbhədə yaranır. Amma ilin isti dövründə yaranır. Niyə ilin isti dövründə? Bu nə deyir? Soyuq cəbhə. Soyuq cəbhə nədir? Bax cəbhəni də deyirəm burada. Soyuq hava gəlir, isti hava sıxışdırır, çıxardır. Nə olur soyuq cəbhə? İsti hava gəlib soyuq hava sıxışdırıb çıxarsa nə olur? İsti cəbhə. Deməli soyuq hava gəlir nəyə çıxardır? İsti havanı çıxardır da. Burada deməli hava necə istiymiş də ilin isti dövründə yaranır da bu bildin. Yadında saxla lələkvari buludun açar sözlərini deyirəm. Yadında bircə-bircə qulağına sığıra saxla. Bax, bir, lələkvari buludlar 6 kilometrdən 14 kilometr, 13 kilometrə qədər yaranır. Lələkvari buludların tərkibi buz kristallarıdır. Lələkvari buludlar yağıntı vermir, soyuq cəbhədə yaranır. Keçid aldıq topa buludları. Topa buludlar 4 kilometr hündürlükdə yarandı. İlin isti dövründə yarandı. Soyuq cəbhə zamanı yarandı. İndi açar sözlərə bax. Ən vacib sözü budur bunun. İsti havanın sürətlə qalxıb soyumasından yaranır. Anladın? Söz budur burada. İsti havanın sürətlə. Yəni burada hava isti idi, soyuq hava gəldi, buz kimi hava dolur içəri, hə. İsti hava da qorxuya düşür, neyini yüngüldür da. Deyir ki, bu soyuq hava ağırdır, gəl mənim bir tərili. Tez qaçır yuxarı. Aydın oldu. Deməli, isti havanın sürətlə qalxıb soyumasından yarandı. Həmən anidən, ha, bildin nə? Qalxanda da ora dəyir, bura dəyir, şaraq şurub, göy guruldayır. İldırım, şimşək çaxır. Qısa müddətli leysan yağışlar tutucundan çıx göyə, bildin? Leysan yağışlar yağır və anidən soyuma baş verir axı. Özünü saxlaya bilmir, dol yağır. Yadında qalsın. İlin üstü dövründə təsərrüfata ciddi ziyan vurur. Keçid aldıq laylı. Bu, bunun açar sözləri oldu. Laylı buludlar. 2 kilometr hündürlükdə yaranır. Göyün üzünü tam örtür. Çox arxeyin yaranan buluddur. Dünya ilə deyicinə deyirdi buludun. Laylı buludlar ilin soyuq dövründə yaranır. Amma isti cəbhədə yaranır. İsti hava gəlir. Soyuq havanı dünya ləmbəzinə deyir də burada bildin nədir? Tədricən soyuma prosesi, isti havanın soyuqlaşması falan bu proses tədricən bir günə, iki günə, üç günə gedir və nə deyir? Açar sözə bax, mülayim havanın tədricən asta-asta qalxıb soyumasından yaranır. Göy üzünü tam örtə bilir topa bələləklərdən fərqli olaraq. Uzun müddətli çiskin yağışlar yağır. İndi haradasa bak 10-15 günə yetişir. Bu bulut 10-15 günə özünü göstərəsin də yaxşı görəsiniz. Uzun müddətli da ömrümüzə günümüzə oturan hə, uzun müddətli çiskin yağışlar yağacaq. Aynı oldu mu? Laylı bulutlarda. Okey. Sonra nə deyirəm? Qar verir bir də. Qar verir yadında saxlayın. Ən əsas söz topa bulutda isti hava sürətlə qalxdı, soğudu, göy gördü, şimşək çaxdı, ildırım çaxdı. Bol leysan yağış kısa müddətdi, anidən dolu yağdı, soyuma baş verdi deyən. Laylı bulut gözünü tam örtə bildi. Laylı bulut ilin soyuq dövründə yarandı, isti cəbhədə yarandı. Mülayim havanın tədricən qalxıb soymasından yarandı. Uzun müddətli çiskin yağış verdi və qar verdi, yadında saxla. Bu da oldu sənin bulut dərsin. Yəni, açar sözləri kafanızda bir yerə yazın ki, bu sözləri Rasim müəllim bizim qulağımıza sırrı olsun deyə demişdi. Deyib test oxuyan kimi yadınıza düşsün həmən. Deməli, yoldaşlar, nə var? Kondensasiya var. Bir də sublimasiya var. Sublimasiya. Sudan sonra bu var. Ha, nə deyir? Deyir ki, su bərk hala keçdi. Kondensasiya nədir? Suyun maye hala keçməz. Buxarın maye hala keçməz. Sublimasiya nədir? Bərk hala keçməz. Okey, yağıntı yadında saxla cinən bir havadan düşür, bir də buluddan düşür. Havadan düşən yağıntı nədir? Kondensasiya nəticəsində havadan düşür. Şehdi, dumandı, səndi, çiskindi, nəmnə görsən də bunlar yaxşı. Sublimasiya nəticəsində havadan düşür. Qrov və sıra. Okey mi? Deməli, kondensasiya nəticəsində buluddan düşür yağış.
Kondensasyon, sublimasyon neticesinde buluttan düşür. Dolu ve kar. Aydın oldu mu da? Yani basit bir şeydir. Yadda saklı. Bu böyle. Sonra var atmosfer cephesi bildiğiniz neler? İsti cephe var, soyut cephe var. İklimlere ayrılan cephe var. Planetar cephelerdir onlar. İsti cephe, isti havan, soyuq havan sıkıştırması da, soyut cephe, soyuq havan, isti havan sıkıştırması da, her variantda isti hava yüngül olan havadır. İsti hava yüngül olan hava olduğu için tədricən asta asta aram aram enir yukarıya doğru kalkır yanında saxlayıcını. Bu da böyle. Sonra çeçid aldık hava kütlelerine. Bak yoldaşlar, bu hava kütlelerini burada size deyirəm ki, burada öğrenin. İqlimi de çeçəndə ancaq iqlim çeçim size daha yaxşı. Deməli yoldaşlar, hava kütleleri nədir? Hava kütleleri bildiğin ilə hava kütləsidir. Ben nədir deyəndir, nədir hava kütləsi, hava kütləsidir. Sadəcə olaraq hava kütlələri niyə fərqli olur? Hava kütlələrinin özünə məxsus elementləri vardır. Temperaturuna görə, təzyiqinə görə, rütubətinə görə hava kütlələri bir-birindən neyləyəcək, fərqlənəcək. Belə ki, ekvatorial hava kütləsi var, tropik hava kütləsi var, mülayim hava kütləsi var, qütb hava kütləsi var. Qütb hava kütləsi də özü bölünür. Arktik, bir de anti arktik. Okey mi? İndi yoldaşlar, ekvatoryal hava kütlesi hakkında danışım bir çeker. Ekvatoryal hava kütlesi suda da, quruda da il boyu deniz tipi var. Yani ekvatoryal hava kütlesinin sözü özü bir. İl boyu deyir mən istiyem, il boyu rütubətliyem. Dəxli yoxdur bu Qvineya körfəzidir, dəxli yoxdur bu Qalapaqosdur, Sumatradır, Kalimantandır, Sumavezidir, Molluqdur, dəxli yoxdur buna. Har olur olsun. İl boyu isti və rütubətlidir. Yadında belə saxlayacaq. Tropik hava kütləsi. İki yerə bölünür. Bir var dəniz tropik. Bir de var kontinental tropik. Bak görsen kontinental tropik. Deniz tropik yadında kalsın. Bu tropik hava kütlələri əsasən 20-30 enliklər arası belə formalaşır da. Deniz tropik deniz üstünde, ad üstünde, okean üstünde formalaşır. Kontinental tropik quru üzerinde formalaşır. Deniz tropik rütubətli isti olması ilə xarakterize olunur. Kontinental tropik isə əksinə qupquru, im isti olması ilə neyini xarakterize olunur. Mülayim hava kütlələrinə gəldikdə, mülayim hava kütlələri də aynı tropik hava kütlələri kimi iki yerə bölünür. Bir var dəniz mülayim hava kütləsi, bir də var kontinental mülayim hava kütləsi. Kontinental mülayim hava kütləsi. Deməli, dəniz mülayim hava kütləsi ad üstündə yenə dəniz üzərində formalaşacaq. Qış yumşaq, yay sərin olması ilə xarakterize olunacaq. İl boyu rütubətli olacaqdır. Dəniz mülayim olan yerdə yadınızda qalsın, illik amplituda az olacaq. Küçük olacaktır. Okey. Arktik hava kütleleri. Arktik hava kütlelerde bölünür iki yere. Var deniz arktik. Bir de var kontinental arktik. Deniz arktik, Şimal Buzlu Okyanı'nın donmayan Norveç ve Barents denizleri, Spitsbergen ve Grenlandiya adaları üzerinde formalaşacaktır. Deniz arktik nispeten kar da olsa verebilen, nispeten rütubəti, soyuqluğu olan hava kütləsidir. Ama kontinental arktik şimal buzlu okeanın donan hissələrində formalaşır. Qütb ətraf ərazilərdə formalaşır. Soy maraz olur. Bumbuz, qupquru nə olur? Hava kütləsidir. Yadınızda saxlayın kontinental arktik. Antarktik hava kütləsinin isə yalnız və yalnız kontinental tipi var ki, bu da dediğim kimi soy maraz olacaktır. Rütubətdən əsər əlamət olmayacaktır. Qupquru olacak. Anlayın, yadınızda belə saxlayın. Və yayda da, qışda da, hele söhbət yoxdur əslində. Qışda da qupquru və bumbuz rütubət demək olmaz burada. O şey mi? Bu da getdi. Başka nə qaldı yoldaşlar? Yadıma salın görüm. Məncə, məncə. Danışır.
Tez danıştım ama ben de şikayet eder mevzu var. Bir de şey diyeyim menajerim. Havada su buharı buralarda problemimiz yoktu da. Ha. Bir tane kısa özet onu geldim. O bir şey derste tam yadımda kalmıyor ne derece danışmışım. Temel yoldaşlar. Yadınızda saklayın ki 1 kubik metre havada olan su buharının gramla miktarına mütlak rütubet. Mesela diyelim ki 0 Celsius temperaturda, 0 Celsius temperaturda higrometre veya psikometre adlanan cihazını ölçürsen ve ölçtüğün gördüğün ki 3 gram şey var, su var. Hemen bu 3 gram suyun olması, yani 0 Celsius normalde 5 gram da düzdür deyelim ki mesela doymuş hava olması. Ama higrometre veya psikometreden ölçtüğüm, gördüm ki burada 300 gram su var. Ha. Bu bir sen nerede? Bu mütlak rutubettir. Nerede bu? Mütlak rutubettir. Yadında kalsın. Demeli, bas doymuş hava nerede? 0 Celsius temperatür dedim 1 kubik metre havada maks saklayabilirdi 5 gram. Hemen 5 gram bu havada varsa bu hava doymuş havadır. Ve doymuş havanın nispi rutubeti, nispi rutubet faktiki su buharının faizle göstersin. Anladın? Doymuş havanın nispi rutubeti 100% olur. Ve demişim ki yadda sakla ki %100 olduktan sonra yağıntı verme ihtimali var. Ve dedim size böyle bir taktik eliyeller, böyle bir varyant gelerler ki mesela 0 cc 5 gram su saklıyor da deyelim ki ha, 20 cc 17 gram saklıyor da deyelim ki düzdü. 0 cc'de değer var 4 gram, 20 cc'de değer var 15 gram. Sual verir ki hansı daha tez yağış verer? Düşünersen ki 5 gram olan da adam buradan bura 1 gram kalıp da. Ama 20 ses de 17 olmalı 15'te buradan bura 2 gram var. Götürersen o 1 gramı vay ocuna. Vay ocuna. Vay ocuna ki onu gördüm. Bir abartılı. Demek neyini sen? Faiz diye bak mellim ki sana ki nispi rütubet 100% olan da doymuş hava olur ve yağıntı verir. Yazırsan 5 grama 100%, 4 grama x faiz buradan x'i tapsan 80% verir. Ama 17 grama 100% yazıp 15'e x yazan da bu değil 88%. Şimdi bakmayarak ki bayaklarım onun 2 gram var idi doyması için. He. O 2 gram olan yağış öyle değil. Araba bizi yağış vermeyecek. Yadında sakla ki havanın temperaturu azalanda ne verecek var? Havanın temperaturu azalanda 1 kubik metre havanın su saklanma kabiliyeti. O yadından çıkıp ben tam katılamıyorum. Buna göre narahatım bundan. Bak yadında sakla ki 1 kubik metre havada. Yok ne diyelim temperatur azalanda. Temperatur azalanda 1 kubik metre havanın su saklama kabiliyeti azalacaktır. Otomatik olarak kondensasyon veya sublimasyon indi. Bakır bu sıfıra mı düşüp, menfiye mi düşüp, bildin belki 20'den 10'a mı düşüp, 20'den 10'a düşen de deyorsan kondensasyon prosesi süratlenir. Eğer sıfırdan menfi 10'a düşüpse, eğer ondan sıfıra düşüp deyorsan sublimasyon prosesi süratlenir. Vay ne olur, buharın belki ala geçmezse falan filan bu tip şeyleri baş verir. Havanın demek temperaturu azalarsa 1 kubik metre havanın su saklama kabiliyeti azalır. Doyma haddine yakınlaşır. Yağıntı verme ihtimali artır. Nispi rutubeti artır. Ama ne azalır? Su saklama kabiliyeti azalır. Bir de doyma haddine yakınlaşır. Aynen. Çete de bilər. Şöyle olabilir. Çetme de bilər. Mesela der ki 10 sesi de nispi rutubet 60 faizdi. Hava soğuda oldu 0 sesi. 10 cc'de bir sen ne kadar olmalıydı? 9 gram olmalıydı da. Hazırım 9 gram 100% x'de 60% oradan taptım 5 tam 10'da 4 gram da. Düz alttan 9'un elde 5 tam 10'da 4 gram. Şimdi bu hava 0 cc'ye kadar soğuyarsa 0 cc'de olmalıydı ne kadar? 5 gram. Ama sen orada ne kadar su boşaltsan da 5 tam 10'da 4 boşaltırsan da. Demek her 1 kubik metre havadan 0 tam 10'da 4 gram tökülecek. Ne oldu? Yağış baş verdi de yağıntı baş verdi de anladın ne diyeyim? Yaxşı, havanın temperaturu azalanda bir. Temperatur altında bunun tam tersi olur. Hava genişlenir. Su saklama kabiliyeti artır. Yağıntı verme ihtimali azalır. Nispi rutubeti ne inir? Azalır. Ve buradan senin kafanı o dəqiqə bir sənin tük eləməliydi. Ama bilirəm ki bu ihtimalle eləmədi. Ama eləməliydi ki tropikte yenen hava var idi. Yenen, aşağı yenen, enen hava var idi. Ha, niye o hava aşağı inmişti? Hatırla. Dedim ki ekvatordan kalktı hava yuxarı. Kalkan hava yerin hərəkət zaman kardiyoz yarandı. Biri sağa, biri şimalda, sol, şimalda sağa, qarda sola getdi. Ha. Şeyle gedirdi. Ha, bu troposferle gedirdi. Soğuyu baxı, sıxılı baxı, ağırlaşı baxı. Suyu saxlaya bilmir. Yüksək təzyiq yaranır ki, düşün mən yağışı verim yerə.
Bildin nə tə? Artıq bu yağış mənə artıqlıq eləyir. İçərisindəki su buna artıqlıq elər. Bu düşmüşdü tropikəçi yağış versin yerə. Başa düşdün? Amma nə oldu? Tropikdə yağış olmadı. Qupquru səhər oldu. Ha, bu necə baş verdi desə? Deyirsən Cahil müəllim, tropikə gələndə bu sıfır səsinin içində də 5.5 su var da məsələn atıramda. Bu gəlib ki o suyu boşaltsın yerə, bildin? Aşağıya gələndə bu sıfır səsi bizə necə olur? 30 səsi olur. Üstünde yaşta var. 30 sesi ne kadar saklayabilir? 30 gram. Demek ki aşağıya gelenler yeni başlayıp kızmağa, kızanlar yeni genişlendi ve su saklama kabiliyeti arttı. Artık o yukarıda buna çokluk eleyen su içeride bir damcı oldu. Aydın oldu. Başa düştüm dediğim sözüm. Neyse bunu da öğrenirsiniz. Geceniz hayra kalsın. Özünüze yakışı bakın. Allah'ın amanında olun. Ve sözünüz, sualınız var mıdır bana acaba? Sualı çıkın ortalığı.